Aylardır səhnə geyimlərinə görə tənqid olunan Gülşənə ötən gün Orxan Gəncəbay da fikir bildirmişdi. Olay yazır ki, sənətçi bu ədəblə bağlı məsələdir deyə söyləmişdi. Ötən gün məkanların birində səhnə alan Gülşən ona cavab verib. Namus mahnısını oxuyan müğənni, dostlar, bu mahnı ölkəmizin mahnısıdır. Namuslu görünmək kimlərə qalıb deyə bildirib. Qeyd edək ki, Gülşənin səhnə geyimlərinə görə həyat yoldaşından ayrıldığı bildirilsə də, Ozan Çolakoğlu sənətçinin işinə qarışmadığını demişdi.